Mənim bu uşaqlar vətən uğrunda mübarizə edən oğlanlar hələ hamısı bizim oraya evlatlarımız. Mən tək öz oğlum üçün demirəm. Bütün analara, şəhid analarına, şəhid atalarına başımız sağ olsun deyirəm. Mənim bu uşaqlarım doğrudan da zəhmətkeş bir ailədəndir. Hələ bu zəhmətlə döyüyüblər. Hələ uşaq vaxtından 4-cü, 5-ci sinifdə oxuyandan hələ hara getmişəm işləməyə fəhləliklə məşğul olmuşam. Özümlə aparmışam bu uşaqları. Düz deyil. Heç kimin ailəsində belə asantlıqla böyüməyiblər. Ola bilər tək mənə görə deyil ki. Ancaq onu demək istəyirəm ki, mənim bu uşaqlarım ağıllı, tərbiyəli, doğrudan da məktəbi qutaranda bunu bilən bilir, bilməyəndə hər adamın öz yaşadığı yerdə onu tanıyırlar. İndi mən də öz övladlarım haqqında deyə bilərəm ki, mənim bu vətən uğrunda eşidib, vətənin bu 28 il darda qaldığını nəzərə alaraq, həqiqətə bu əsgər hərbi xidmətə gidib, hərbi xidmətindən gələndən sonra bunda həqiqətə hərbiyə bir meyil yarandı. Həm ona görə vətənimiz dardadır, həm də ki, həqiqətə bir əsgər olmağı özünə şərəf verdi. Laf belə yalan deməsəm, mənim özümün də uşaq vaxtından mənim meyilləri olub, ailəmin meyili olub. O vaxt 25 illik əfsir kursu deyirdi. Ora meyilləri olub. Özüm gedə bilmədiyimə görə çalışdım ki, evlatlarımdan heç olmasa mənim geçsin, vətən uğrunda bir iştirak eləsin, vətənə bir yararlı evlatlar olsunlar. Mənim hər iki oğlum hərbiçidir. Biri havadan müdafiədədir, 16 ildir. Bu şehit balamdakı 19 il xüsusi təyinatlı olub, baş gezir vəzifəsindədir. Bəli, qeyrətli evlatlardan biridir. Düzdür, vətəni darda qalmasın deyə evlatlarımız canından, odundan keçdi. Başda hörmətli prezidentimiz İlham Əliyev olmaq şərti ilə. Çünki əsas başçıdır. Boşunu qırmaq istəyirsənsə, ən əvvəl başını götürmək lazımdır. Sağ olsun, xalqın köməyi də etirazı olmadan, hamısı özünü belə könüllü hərbi xidmətdə yazılan oğlanlarımız oldu. Nə bilim, nə deyə bilərəm ki, axır şükür Allaha, müharibə sağ-salamat qurtardı vətənin xeyrinə. Mən elə genə bu narazı deyiləm ki, ona görə fəxr elə bu evlatlarla ki, qan yerdə qalmadı. Qanın, şəhidlərin qanı yerdə qalmadı. Bu 28 il Xocalı söhbətindən sonra nə qədər əziyyət çəkənlər vardı. Minlərlə analar, bacılar yemişdi. Qulların qanı yerdə qalmadı. Bu cavan igidlərimiz bunları qanının bahasına qaytarıb vətənə qaytarıb verdilər. İndi mən bütün analara, atalara başsağlığı verirəm. Mənim evladım da onun içində olmaq şərti ilə başların dik tutsunlar. Hər bir mərd evlad elə hamısının vətənin oğludur. Allah rəhmət eləsin şəhidlərə, qazılarımıza da can sağlığı versin. Yenə də mən ata analarına da səbir versin, ya Rəbbim, ya Allah. Sağ olun. Bir atamız, oğlum gedib Qarabağa, qəlbimizi döndərdi dağa. İki evladın yetim, özün şəhid qurban verdi bu torpağa. Bu, var olsun elimiz, vətənimiz, hörmətli prezidentimiz xalqın üstündə. Sağ olsun, yenə min sağ olsun. Həndə İlhamımızda şəhid oldu, Allah rəhmət etsin. Türkmənistanda anadan olmuşdu. Buradan gəldik, burada birinci sinifə gitdi uşağım. Tərifləyimmi, tərifləməyimmi, çox yaxşı uşaq oldu. Qonşular üçün də yaxşı oldu, özüm üçün də yaxşı oldu. Yaxşı böyüdü. Özüm öz əllərimlə göndərdim onu hərbiyə. Yaxşı işlədi, yaxşı hürmət qazandı, hürmətdə oldu oğlu. Türkiyə, Rusiya medallarla gəldi. Axırıncı medalını da aldı. Ölümdən sonra da medal aldı. Ailəsi, ailə canlı idi. Ailəsinə hürmət edən oğlu idi. Allah rəhmət etsin bütün şəhidlərimizə. Bütün şəhidlər anasının arasına baş əyirəm. Böyük itkidir. Qurban olum Allaha. Allah balana hər şey verdi, amma ömür vermədi. Çox gözəl oğul idi. Çox gözəl.
çok güzel. İşten gelince birinci beni yanına geldi. Maymun kızım, ballarım var. Ballar geldi benim kapımda, onu görürdü. Allah rahmet eylesin. Çekilen ama. Yerim işte olsun. Bu Türkiye'de çekilen şekilde balam. Ne diyeyim daha? O kadar sözüm var gitmiyor. Müəllimlere de oğlum için yaxşı danışıyorlar. Başlayırdım balama hiç olmayıydı mənə oğlum. İki balası kaldı, onları yukarı kaldım ben. Sen şerefin tuttun uzağa Azerbaycan. Oldu feda Azerbaycan eşirin canım. Torpağ öz uğrunda şehit verdiysen uzalar. Karıştı torpağ ile son damla kanda. Sen canını gayretini korumak için verdin. Millet için, halkın için, torpaq için verdin. Vətən sağ olsun dedin, öldün. İlham hakkında çok şey demek var. Çok şey. Yaşamağı sevən, zəhmətkeş, qayğıkeş, bir kardeş kimi, bir oğul kimi öz ailəsini çok sevirdi. Sevgisi elə bilə hamıya yetəcək qədər var idi. Sevgi dolu, həyat dolu bir insan idi. Elə bir işdə çalışırdı ki, yəni bu işin sonunda sonu belə olacağını biz elə bilirdik ki, bu işin sonunda məhz bu da var. Yəni şəhidlik olmaq da var. Hamıya nəsib olmur deyirlər. Hə, mənim qardaşıma bu şəhidlik nəsib oldu. Ne kadar başımız uca olsa da şehit batsıq diye, ama belimizi kırdı, belimiz kırıqdı. Ne kadar uca dik durabileceğimizi bilmirəm, deyə bilmirəm. Her bayramda gözləyirdi ki, bayramda kardeşim gəlində bizə gəlirdi. Xudata çıxanda, şəhərə çıxanda deyirdim ki, hə, bir gün kardeşim, cəmatının arasında kardeşimi gəzirdi ki, yeni gəlib bəlkə görəcəyəm. Amma bundan sonra nə bilim, nə deyim? Vaxtsız ölüm idi, vaxtsız. Çox şey deyə bilmirəm. Yəni çox şey demək istəyirəm, amma heç nə deyə bilmirəm. Yaxşı uşaq idi, yaxşı oğul idi, yaxşı qardaş idi. Vətənin yolunda getdi. Yəni özü fəxr eləyirdi ki, hərbiçidir, vətənini qoruyur, çox fəxr eləyirdi. Bu şəhidlik zirvəsinə ucaldığı üçün özü mən çox yaxşı bilirəm ki, özü bu şəhid olduğu üçün fəxr eləyir və orada rahatdır, ruhu rahat yatır. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yerləri cənnət olsun, məkanları cənnət olsun, qalan qazilərimizə də Allahdan can sağlığı deyirəm. Allah onlara tezliklə şəfaət atmağı nəsib eləsin. Allah şəhid analarına, atalarına da səbir versin. Və torpağımız, vətənimiz bir daha belə müharibə görməsin. Ötsə də fəsillər, keçsə də illər. Keçərmi qəlbində böyük acısı? Yalandan üzündə gülsə də amma, qəlbində qan ağlar, şəhid bacısı. Gözünü daima yollara dikər, dərdini qəmini qəlbinə tökər, hər zaman qardaşın həsrətin çəkər, qəlbini dağlayar, şəhid bacısı. Düşünmək əzabdır, yəni heç zaman. Bir balaca belə yoxdurmu güman? Qardaşım girməz meyvə qapımdan. Düşünüb ağlayar şəhid bacısı. Bacının ümidi tükənir daha. Ümidi qalmayır nurlu sabaha. Yoxluğun qəlbinə gəlibdir baha. Qaldıra bilməyir şəhid bacısı.
məzarı üstünə gülləri sərdi. Allahım, çox ağır vermisən dərdi. Dünyadan böyüşdür qəlbin acısı. Necə dözsün axı şəhid bacısı? Necə dözsün axı şəhid bacısı? İnana bilməzdim gülüm yerində. Şəkillər danışsın sənin yerində. İlham üçün danışmaq ümumiyyətlə çox ağırdı mənim üçün. Bu insan, yox, belə maraqlı insan idi. Sanki əskərlikdən gələndən sonra 180 dərəcə bu insan dəyişdi mənim üçün. Mənim xalq üçün yox. Yaşma hərbi hissəsi bu insan çox dəyişdi. Həm fiziki cəhətdən, həm belə Əvli cəhətdən çox belə vətənpərvər, halqına bağlı, ailəsinə bağlı insan oldu. Çox, yenə bilim, ağırdı bunu, hərbi yoldaşları hər halda bunu məndən də yaxşı tanıyan əmsi olmağına baxmayaraq. Mənə üçün ağırdı bu növzudan. Ancaq böyük zirvədir, şəhidlik zirvəsidir. Hər adama qismət olmur. Şəhidlik zirvəsini bəxş etdi sənə. O elə bir zirvədir, elə bir dağdır. Vətən üçün canını fəda edənlər əbədi qəlblərdə yaşayacaqdır. Vətən sənə oğul dedi, nə dərdin? O yanarsa dəryaları səpərdin. Qoy yanmasın, ana torpaq var olsun. İrəliyə, Allah sizə yar olsun. Yeniniz cənnət olsun, Allah sizə rəhmət eləsin. Şəhid verdiksən ucalar Karıştı torpaq ilə sondan baxandan Sən canımın qeyrətini qorumaq üçün verdin Millət üçün, xalqın üçün, torpaq üçün verdin Vətən sağ olsun dedin, öldün vətən uğrunda Ölmədin əslində şəhid olmaq üçün verdin Bizdə nə qorxu, nə təlaş, ədalət haqdı bu savaş Mən öz vətəni sevmişəm, vətən sağ olsun demişəm Anam şəhid anasıdır, qəmi Hüseyn əzasıdır Bu haq davası, bu döyüş Hüseynin kərbəlasıdır Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhuma ruhum eyliyir təzim Sən anadan doğulmusan şəhid Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhuma ruhum eyliyir təzim Sən anadan doğulmusan şəhid Sən bu torpağın oğulsan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhun qarşısında baş əyib ruhum Sən doğularkən olmusan şəhid Kəş mənim də anamın dərdi Şəhid analarının dərdi qədər Zəfər Allahın Zəfər Azərbaycan ordusu Adı ilə tarix yazmış şəhidlərimizdən biri də bizim babamız İlhamdır. Şəhidlər heç zaman ölmür. Onlar öz adları ilə əbədi tarixə, zirvələrə yüksəlirlər. Şəhidlərimiz heç bir zaman ölmür. Sən şəhidin anasısan, dik tutasan başını. Elə bir oğul fəda eylədin ki bu torpağa Xalqız qəlbinlə Nə bilərəm, baba, yanım közülüb almışım İlhamı Mən bu göz yaşını hananla Oğlu susuz oldu şəhid Həzrəti Fatimənin Dərdini qoş Fatimənin Dərdinə qan ağla Azərilərdir bu diyar Gəncə imamzadəsi var Rəhimə mürməsüm ağa Dəfn olunub bu tor